elə sağlamlıq mövzusuyla bağlı davam etdirək. Buraxılışımızı belə ki, əvvəllər xaricdə insanların öz sağlamlığına necə qayğı ilə qaldıqlarını görüb, həqiqətən də həsrət aparmışam, xəstələnib, xəstələnmədi hər kəs. Uşaqdan böyüyə ildə bir neçə dəfə gedib müayinədən keçirirlər, özü də pulsuz barasız. Onda bilmirdim ki, bu insanların tibbi sığortası var və buna görə də onların əmək haqqısından vəsait tutulur. Və çoxdan gözlənilən bu tibbi sığorta ölkəmizdə də gerçək olur. Belə ki, 2020-ci ilə qədər Respublika ərazisində fəaliyyət göstərən bütün dövlət xəstəxanalarında icbari tibbi sığorta sistemi tətbiq olunacaq. Bəs bu icbari tibbi sığorta nədir? Dünya səhəsində geniş yayılmış tibbi xidmətlər modelidir və həmrəyliyi ilə əsaslanan sosial layihədir. Yəni, insanların xəstələnmədiyi halda da müəyyən fondlara vəsait keçirir və onlar cəmlənir. Xəstəliyi olan insanlar isə bu vəsaitlərdən istifadə etməklə müalicə ala bilirlər. Bu qaydada insanlar bir-birlərinə, belə demək olarsa, qarşılıqlı yardım etmiş olurlar. İcbari tibbi sığorta sayəsində insanlar hər zaman əllərində maliyyənin olub-olmamasından asılı olmayaraq dövlətin zəmanət verdiyi tibbi xidmətləri pulsuz əldə edə bilirlər. İcbari tibbi sığortanın Mingəçevir, Yevlax və Ağdaşda pilot layihə kimi uğurla həyata keçirilməsi bu sistemin gələn il yanvarın 1-dən bütün ölkə ərazisində tətbiqinə yaşıl işıq yandırdı. Bununla bağlı artıq yeni meyarlar müəyyənləşdirilib. Hal-hazırda həm xidmətlər zərfi üzərində iş gedir, eyni zamanda tibb müəssisələrində göstərilən tibbi xidmətlərin də keyfiyyətini artırılması istiqamətində bir sıra fəaliyyətlər nəzərdə tutulur. Bu fəaliyyətlərə müəssisələrə tibbi standartlar, tibbi xidmətin keyfiyyət standartlarının tətbiqi nəzərdə tutulur. Xidmət paketinə daxil olan müayinə və müalicələrin sayı 2000-dən çox olduğundan icbari tibbi sığorta iki formada, əlavə və baza formasında fəaliyyət göstərəcək. Əlavə paketə bütün müayinələr daxil olacaq. Xidmətlər pullu olduğundan bundan yalnız rəsmi iş yeri olan şəxslər yararlana biləcək. Əmək haqqının 2% məbləğində işə götürən ödəyir, 2% məbləğində işçi özü ödəyəcəkdir. İşləməyən vətəndaşlarımız, yaxud da ki, şəxsi biznesi olan fiziki şəxslər ayda 10 manat olmaqla icbari tibbi sığorta fonduna vəsait ödəyərək deməli, tibbi xidmətlər ala biləcəklər. İlkin və təxirəsalınmaz yardımlar, həmçinin poliklinika xidmətlərinin daxil olacağı baza paketindən istifadə edən vətəndaşlar isə heç bir ödəmə etməyəcəklər. Yerli vətəndaşlarla yanaşı Azərbaycanda yaşayan xarici vətəndaşlar, həmçinin imtiyazlı şəxslər pulsuz müayinə olunacaq. Xidmət haqqı isə dövlət büdcəsindən maliyyələşdiriləcək. Bütün pensiyaçılar, 18 yaşına qədər bütün uşaqlar, o cümlədən ali təhsil alan bütün tələbələr, ondan sonra hər hansı bir səbəbdən iş yerini itirmiş şəxslər, əlillər və digər belə kateqoriya insanlar tam dövlət vəsaiti hesabına sığorta olunacaqlar. Qanun layihəsinin hazırlanmasında iştirak edən millət vəkili Musa Quliyev bildirdi ki, ilkin mərhələdə bəzi müayinələrin paketə salınmaması və kadr çatışmazlığı çətinliklər yarada bilər. İnsanlar buna hazır olmalı və bilməlidirlər ki, bu çətinliyi aradan qaldırmaq üçün əlavə vəsait eyni zamanda vaxt lazım olacaq. Ekspertlər isə düşünür ki, yeni sistem şəffaf və problemsiz olmalıdır ki, sonda xəstə ilə həkim üz-üzə qalmasın. Buna çalışan həkimlər, tibb bacılar, bunlar normal bir maaş almalıdırlar. Həm də xəstəyə effektiv yardım göstərilməlidir. Yəni, icbari tibbi sığorta alacaq xəstə, o çatışmır, bu çatışmır, yenə nə isə xəstəyə alır, o artıq ölçülüb biçilməlidir ki, vətəndaşla həkim yenə üz-üzə qalmasın. Artıq qanun layihəsində də müəyyən dəyişikliklər edilib. Hazırda həkimlərin və tibb işçilərin sertifikasiyası aparılır. Daha sonra icbari tibbi sığortanın elektron bazası hazırlanacaq və dövlət klinikaları da bu şəbəkəyə qoşulacaq. Simnarə Əhmədqızı, Rahim Mustafayev, Həsən Eltürk, ARB Xəbər.